YouTube kanalımıza abone olun. Bakıda toy zamanı restoranda yanğın olub. Yenyavaz.com manşet aza istinadla xəbər verir ki, hadisə Xətay rayonu Sarayevo bir ünvanında baş verib. Belə ki, Bakı Şadlıq Sarayının havalandırma sistemində yanğın olub. Əraziyə çoxsaylı yanğın söndürmə briqadaları cəlb olunub. Həmin zaman adı çəkilən restoranda toyda iştirak edən şəxslər təxliyə olunub. Yanğın Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.